Sual verilir ki, bir insan eğer qəsdən oruç tutmuyor, bilərəkdən oruç tutmur bir insan, o nə eləməlidir? Onun cəzası nədir? Əzizim, əgər bir nəfər qəsdən oruç tutmursa, o insan tutmadığı günün qəzasını bir gün tutmalıdır. Əlavə olaraq hər günə görə 60 gün kəffara tutmalıdır, oruç tutmalıdır. Yəni 61 gün. Bir günə görə, qəsdən tutmadığı bir günə görə 61 gün oruç tutmalıdır. Bir gün qəzası 60 gündə kəffarəsi. Başqa yolu varmı? Başqa yolu budur ki, hər günə görə 60 yoxsula yemək verməlidir. Yəni onları doyuzdurmalıdır. Ya yemək verməlidir ya da o yeməyin pulunu verməlidir. Yəni o qədər pul verməlidir ki, o fəqir doysun.